Sabahın hayır şeyh. Hoş gördük şeyh. Şüera beni vekil edeyim ki senden danışım. Mətləb bu mötəbər əsərin sirlər xəzinəsinin üstündədir şeyh. Hicri tarixinin başlandığı gündən və İslamın intişarından 550 il keçib. Bu müddətdə bir olan Xaliq və Məhəmməd Rəsulullah eşqinə minlərlə qəsidə yazılıb. Amma Peyğəmbərin şərəfinə sənin qədər vəcdlə vəsfləyən olmayıb hələ. Vəsfi əvvəl. Vəsfi dəvvum. Vəsfi səvvum. Amma diqqət yetirəndə kəskin etiraz doğurub vəsflər şeyh. Peyğəmbərin həq dərgahına cismən meyracını inkar edirsənsə, demək sən onun haqqı taala ilə şəxsən kəlmələşdiyini inkar edirsən. Kəlamlarını əqli alidən almayıbsa, əvvəla əqli alinin mövcudiyyətinə şək göyənir. İkincisi, Peyğəmbər özü də dönüb elə bizim kimi fəqir bəndəyə çevrilir. Nə məqsəd güdürsən şeyh? Gəncə civarındakı xərabə səncə nədən əmələ gəlib, Əbu Bəkir? O dəhşətli xərabə. Xərabə? Xərabə müharibədən qalır. Müharibə bəlanın zahiri tərəfidir. Bəlanın əsl səbəbi ondandır ki, insan insandan təcriddir. Təcrid isə mənəviyyatsızlıq və etiqatsızlıq nəticəsidir. Nəsibimiz kütləvi cahillik, azgözlük və yırtıcılıqdır indi. Vaxtı ilə təfəkkür sahib olanlar da dönüb yırtıcıya çevrilirlər. Niyə? Çünki etiqadlarını itirirlər. Etiqadı qaytarmaq üçün bircə şey, həqiqət lazımdır. Həqiqətsə yalnız idrakla qazanılır. Üləma səmadan yerə düşən cismin xislətini öyrənib, məlum olub ki, torpağın, səma cisminin və insanın mayası birdir. Yəni cümlə aləmdən təcrid deyil insan. Bu həqiqətin elmi şərhi qürur bəxş edər bizə. Bətnimizi saflaşdırar. Həm də ucaldıb birləşdirər bizi. Həmkarım Əbu Bəkir aydın oldu mu, nə məqsəd güdürəm mən? İdrak qabiliyyəti məhduddur insanın. Məşhur elm ocağı Nizamiyyə 300 il əvvəl tikilir. Kimya, cəbir, gəmiçiliyi varlandırıb bütün dünyanı. İnsan isə həmin insan olaraq qalır. Dəyişmir insan. Dindir bircə insanı insana yaxınlaşdıran. Odur ki, dini qorumalıyıq biz, ya şeyx. Sərbəstliyə yol versək, nə qalar dindən? Din, min ildir müəyyənləşdirə bilmirlər ki, nə olan şeydir din? Peyğəmbərlərin kəlamlarından ibarətdir, yoxsa kəlamların elmlə vəhdətindən? Elmi əvvəlinci kəlamı ikinci sayırsansa, bizim niyyətimizə bel bağlama onda. Dini elmlə vəhdətə təzələmək niyyətindəsənsə, bu başqa məsələ. Özün yaxşı bilirsən ki, təzələmək barəsindəsə... Hansı təzələnmədən danışırsan, möhtərəm Müzəffəri? Sürtüy möizələrdən acca kənara çıxan məhbəsə atılırsa, dərsi soyulursa, nə təzələnmək? Hər gün mənbər qabağında minlərlə adam qoyun kimi yatışır. Ölümdən betərdi belə kütləvi yuxu. Adəm evladı, öz gözü ilə görüb öz ağlı ilə dərk eləməsə, heç nəyə yer vermir ürəyində, verməyəcək də. İdrakdan kənar kör etiqat, süni itayətdən, riyakarlıqdan, alçalıqdan başqa nə verir? Cəbrail yox, yeddinci göydən gələn mələk yox. Öz aləmi, qəlbi idraki vermişdir. Peyğəmbərə müqəddəs kəlamları. Məzur tutun. Nitqin də əşarın kimi sehirlidir. Söz hikmətinə, Atabəy səltənətinin hər yerində pərəstişkarlarla birgə, bizlər də məftunuq. Nizamı təkdir. Kəlamlarındakı ilahi qüdrətə bir şüəradan bir kimsənin şübhəsi olmayıb olmayacaq da. Amma sözünlə əməlin tutmur, möhtərəm şeyx. Evində saxladığın kənizi deyirəm. Kəniz yox, kəbinli arvadımdır o.